Ənənə boğçası Axstafeylinin şad günündə. Ay, salam mələk ənənə boğçası, xoş gəlmisiniz. Aşbaz arxayın, rahat. Buna üç bazı deyirlər, kələmdir, bibardır, pomidordur. Leyla isə narahat. Qonaqlara çatar. Yox, bundan səviyyə gənə var, aparıblar oraya. Təbrik şair dilində. İstəmirəm ürəklərdə xal görüm. Sal qardaşın bir vağzalı sal görüm. Xonça ana əlində. Bunu gəlin bəyəndi, yoxsa özünüz bəyənib almadınız? Gəlin bəyənib, gəlin, özü bəyənib. Leylanı görcək qızlar, unuduldu qızıllar. Kəllə qəndimiz də var, kosmetikası da var, tortu da var, hanı bə qızıl? Şən əhvallı, xoş ovqatlı doğmalar. Kənddə bizim şəkilimizi çəkirsən. Sağ olun. Biz şörük, kamerə şörük. Hava mənim havamdır, Kərəm havasıdır. O zaman oradan bir Kərəm havası. Axstafeylinin şad günündə yaşananlar. Ənənə boğçası. Bazar günü 16:30-da Xəzərdə.